Bu gün biz Şimali Amerikanın böyük göllər regionu haqqında danışacağıq. Bu göllər Amerika Birləşmiş Ştatları və Kanada sərhədləri boyunca, həmçinin bir hissəsi tamamilə ABŞ ərazisində yerləşən nəhəng göllər qrupunu əhatə edir. Bu regiondakı göllərin şərqdən qərbə doğru ardıcıllığı belədir: Ontario gölü, Erie gölü, Huron gölü, Michigan gölü və Yuxarı göl. Hidroloji baxımdan Michigan və Huron gölləri bir-birinə bağlı Makinak boğazı ilə əlaqələnir. Ona görə də vahid su kütləsi hesab olunur. Bu 5 göldən yalnız Michigan tamamilə ABŞ sərhədləri daxilindədir. Digər 4 göl isə ABŞ və Kanada arasında bölünür. Regionun şimal tərəfində Kanadanın Ontario əyaləti, cənub tərəfində isə ABŞ-nin New York, Ohio və Michigan ştatları yerləşir. Bu göllər öz ölçülərinə görə fərqlənirlər. Yuxarı göl nəinki bu regionun, həm də sətin sahəsinə görə dünyanın ən böyük şirinsulu gölüdür. Ontario gölü isə sahəsinə görə bu qrupun ən kiçik gölü olduğu halda, Erie gölü suyunun ümumi həcminə görə ən kiçik hesab olunur.